Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmişsiniz. Şairə Nazirə Səfərli Türkiyəyə, Trabzona istirahətə gedib və istirahətdən videonu sosial media hesabından izləyicilərlə bölüşüb. Türkiyə Trabzonu çox sevirəm söyləyib və Türkiyə Trabzon istirahətindən sonra Gürcüstana istirahətə gedəcəyini söyləyib. Ah, bax, bax, gözəlliyə baxın, gözəlliyə. Uzun göldü, uzun göl, Trabzon. Gürcüstana, yolum, səfərim Gürcüstanadır, İstanbuldan Gürcüstana. Buranı bilirəm deyə yol üstü qalxdım ki, biraz istirahat edeyim, gedim, davam edeyim. Nəzərinizə çatdırım ki, dostlar, mən çox bahalı gəzmirəm, ucuz gəzirəm. Buna bax, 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 buna bax, yaylaq. Görən orada adam xəstələnər, adam ölər. Birazdan çıxacam o yaylağa, soruşacam, görüm orada heç xəstə var. Bax, bəziləriniz 10.000, 15.000, 20.000, ən aşağı verən 5-6.000 pul verib bir həftəlik istirahətlərə gedirsiniz, ha? Mən o ən minimal hesabladığımı 4-5 aya xərcləyirəm gəzəndə. Çünki hər şeyin yerini bilirəm.